onlar arasında iddialı yeni bir sima. Mən Fəqan Səfərov onlarda. Gənc müğənni şov aləminə yeni klipi ilə start verir. Mən Fəqan Səfərov onlarda ilk dəfəyəm. Yeni işlərlə gəlmişəm. Mahnımın musiq sözümə aiddir, sözləri Leyli xanım aiddir. Mən istəmirəm adlanır. Və klipini Anar Hüseynov çəkdi. Və bu işi fərqləndirən daha bir məqam. Aranjmanı isə İqir Kırtoyun musiqiçiləri eləyib Maskada. Klipdəki xanımla Fəqan rollarının öhdəsindən yaman səmimi gəliblər. Bu nə məsələdir? Klipdə çəkilən xanıma biz təsadüfən rast gəldik. Oturmuşduq, şəkillərə baxırdıq. Birdən Renat dedi ki, gördü təsadüfən bu qızı. Dedi ki, vot, Anatoşdunada. Yəni ki, bizə tamamilə uyğun olan bir xanımdır. Hər cavabını ala bildin. Tərana xanım yaxınlaşanda və təklif eləyəndə ki, bu oğlan üçün çəkiləcək. Mən də orada bir dənə prikoskam, belə bir dənə jest elədim. Və onun xoşuna gəldi, ola bilsin ona görə. Hə, dedi. İlk addımlarını məşhur prodüser Tərana Səmədova ilə atan Fəqan, görürsən, şov aləminin söz və əlbəyaxa savaşlarına hazır gəlib. Mənə gəlir, kimləsə sözüm toqquşsa, mən istəmərəm televiziya vasitəsindən bunu həll eləyək. Çağıraram, həyətdə deyərəm, gəl söhbət eləyək, nə böləcəyimiz varsa bunu böləyək. Gəlin, Fəqanı bir az da yaxın tanıyaq. Kimi dinləyirsən? Roya xanımı dinləyirəm. Biz səlamın, dilə başımın tacı. Bizim ulduzlardan Röyan adını çəkən Fəqan müxtəlif janrlarda ifa etməyi də bacarır. Klasik estrada bizim retro mahnılarımızdan mən ifa eləyirəm. Eşkim mənim, sən hardasan? Mən bilirəm yəqin, onlardasan. Biz də gənc və istedadlı Fəqan Səfərova uğurlar arzu edib, keçirik növbəti süjetimizə.